bizim maşınların arasında elə bir maşın gəlib dayanıb ki, bax onu da mən sizə çəkib göstərəcəm. Bax elə gördüyünüz bu Volga. Alıcılarımız da baxır, bilmirəm nədir buna səbəb. Axı bu Volgamız görürük 23 seriyası ilə Göyçaydan gəlib. Həftənin 6-cı günü demək olar, bax belə bir Volga Göyçay bazarında da Elvin tərəfindən çəkilib. Amma bugün görürük Bakı bazarına da özünə məxsus sözünü deyən bir Volgamız satışa çıxıb. Sahibi görək kimdir, nə üçün bax satmaq niyyətindədir. Salam. Salam. Gidip Volkan yanına, Volkanı kölgədə qoymayaq, Rusun maşını deyək, Mercedes'i deyək, daha bilmirəm. Hə. Valla maşın babamın maşını olur. Babanın. Baba sağdır? Yox, rəhmətə gedir. Allah rəhmət eləsin. Sağ. Hə, başınız sağ olsun deyirik. İndi satmaqda məqsəd nədir? Sir deyilsə. Məqsəd olsa ehtiyac olduğu üçün satılır. Hı-hı. Yəni belə təmiz maşındır, problemsiz. Mənə elə gəlir, baba rəhmətli sağlığında sonuncu qulluqları edib və sizə verib. Sənədlə kimin adınadır? Qardaşım. Qardaşın. Amma siz artıq özünü sürüb gətirmisiniz rahatçılıqla, yəni da vermişsiniz, belə deyək də. Baxaq maşına, görək necə açılır qapıları, çox rahat, qəşəng. Maraqlıdır ki, siz digər bazara, Sumqayıta nəcəb getməmişsiniz. Burada çox bahalı maşınlar olur, bilirsiniz də. Belə bahalı maşınlar olduğu üçün gətirdik ki, bəlkə... Bəlkə maraqlanır. Antik maşın. Bəli, antik maşın artıq demək olar buna? Olar. Olar. Neçənci ildir? 98. 98. İlimiz təzə olsa da, illər keçsə də, hələ də Volqalara tələbat artmaqda davam edir. Siz sahibi sizdə deyəkdən, bax bu Volqadan Göyçayda neçə dənə var? Belə təmiz maşın bir dənəli budur. Bir dənə, amma siz dediniz ki, belə Volqadan iki dənə var. Biri bir sizindir, bir də digər başqası. Bir şəxsin. Hə. Bax, bugün alıcılarımız maraqlanıb nə qədər saymaq niyyətində oldular? Haradasa bir 20-30 nəfər yaxınlaşıb maraqlanıb. Aha, 20-30 nəfər maraqlanıb bu Volqamızı. Bugün olan xərclərini qeyd eləyək. Elə çox xərc olmuyor. Normal. Heç normal. Hə. Baxaq, çox səliqəli bir, burada yük yerini görürük. Nə deyəsən, yəni bu Rus maşınlarına görür necə qulluq olunur. Baxsan ki, desən ki, ay qurban sənə, bu maşını vaxtı vaxtında yuh, təmizlət, moykaya apar, nə bilim qulluq nə ilə ehtiyat hissələrini dəyişdirəcək, yox. Amma Volqa dəyişilməyən bir şeydir ki, yəni bunu unutmaq olmur. Müqəddəsdir də, müqəddəs. Qiymətin nə deyək müqəddəs Volqamızın? 8000. 8000 manat. Bir vaz 2107-nin qiymətinə satırsınız. Necədir dostlar? Siz 8000 manat bu Volqaya sayarsınız mı? Əgər sayarsınızsa, hə, saymazsınızsa, yox. Və yaxud da fikirlərinizi bizimlə bölüşün, bizimlə. Nə deyirsiniz? Dəyərmi bu qiymətə?